Şeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala Muhammedin ve alihi tahirin. Allah-u Teala buyurur, beşerin bir tane hakkı var benim boynumda. O da beşerin hidayetidir. İnne aleyna lel-huda. Allah-u Teala buyuruyor, bu hakkı insanlar da benim boynumda. Yani böyle diyor ki Allah-u Teala beşeri halk ediyor, öz başına boşluyor, terbiye edemiyor, büyütmüyor, kalbi hiç olmuyor, zayigesi hiç olmuyor. Ve arzısı hiç olmuyor, böğüt süfrenin çanarında eleşmiyor, toprakla oynuyor. Bu Allah'a eybidi, hılgete eybidi. Onda hılgete oyunu oynsa olar. Allah-u Teala getirip böğüt süfrelerin çanarında bizi eleştirir. Onun lazımesi bizim zarfiyetimizdir, kabiliyetimizdir, böğmeğimizdir. Allah-u Teala'nın terbiyetinin zillinde sayesinde gelir tabbaktır. Allah-u Teala bu hakkı eda eləməkde neçə iş görübdür. Biri budur ki, Allah-u Teala kainatın diliyle insanla danışıb. Aləmin zərrəsi danışır. Peygamberler olmaya, kitab gəlməyə, elə bu kainat özü kifayət elər. Əfillahi şək, fatırı səmavati vəl ərd. Yəni, yerin göğün xilqəti kifayət elər. Sən biləsən ki, bir ruh-i divanə bu aləmi idarə eləmək. Bir dənə tədbiri həkimanə bu aləmi hakimdir. Böyük bir dənə bir məqsəd var. Və bu məqsədin arxasında əgər biri xəta eləyə, çox böyük bəlası var. Bu cümləni məndən yaz ürəyin quşəsinə. Əgər bir dənə təşkilat çox yeçə oldu, məqsəd etmən yeçə olar. Yeçə məqsədin qabağında biri çaşsa, onun bəlası çox böyük olar. İnsanlar gözün yumandan sonra başa düşeyi ne boyda xəta eləyib. Bu boyda kainat. Göz tutduqca hara gedeysen hamısı sənə görədir. Sabahları ömrü dünya qutarandan sonra hamısını verir bir-birinə. İzə şəmsi qovvirət və izə nücumun kədərət və izə səma okuşidat. Hamısı deydi bir-birinə. Sənə görə bu boyda təşkilatı qurub. Pəs böyük məqsədi var səndən. O məqsəddə xəta getdin, böyük bəlası var onun arxasında. Allah-u Teala insandan danışıb, əvvəl bir dənə kitab deyadı, nə deyərlər? Kitab-ı təkvin. Hər zərrəsi bir kitabdir, hər zərrəsi bir ayədir, hər zərrəsi bir surədir. Az o hər surəyi, az o hər zərrəyi çün surəyi xas, yəki çün kovsar ovan digər ixlas. Hamısı bu aləmdə nə zərrə vardır, hamısının dili var. Söhbət eləyik. Nanoteknoloji deyilsən, ayrı bir şey tap. Allahın cəmali o qədər təsvir olub. Allahın qüdrəti o qədər təsvir olub kainatda. Allah neçə dənə özünə qabı təsvir tutub? Biri kainatdır. Niyə deyə namazı şəhvə durdun, bir kainata bir bax. Bu ayəni oxu. İnne fi xəlqi səmavati vəl ərd. واختلاف الليل والنهار لآيات لأولي الألباب. أولي الألباب كمدي الذين يذكرون الله قياما وقعودا وعلى جنوبهم. وأمر اختيار دورا يعني زمال عالم جردن الذين يذكرون الله هم قياما وهم قعودا وهم على جنوبهم. ده حصة قلمت يعني تمام لحظة لعرفة قد الله زكري دي. Əbu Zər gəldi, gördü ki, ağa rəsda gözünü yumub, istədi imtihan edir ki, yatıb ya yox. Bir çöpü istədi, sındırı Əzək gözünü açdı. Dedi, Əbu Zər, bilməyirsən, tənamı eynayə, vəla yənamı qəlbi, gözüm yatıyor, amma qəlbim yatmıyor. Neçə şey insanı götürər, buradan aparar. Daha qəydəcəyi olmaz, biri cəmal-ı haqq idi. Bir də diqqət elə, bir də diqqət elə. Bir də diqqət elə, kainatın cəmalına, kainatın əzəmətinə, o kainatda yatan qudrətə, o kainatda yatan tədbirə, o düzələsizdək deyirəb, bənə mə o xələqdə azabə otilən,
فَقِنَا عَذَابَ النَّارِ Allah bir oyunumu çok düzeltmeyeyim sen bu alemde. Evvel şey ki Allah-u Teala beşeri hidayet eyleye, torpaktan kalkıza, bir tane kitabdı ve namı kainat. اَنْتُمْ اَشَدُّ خَلْقًا اَمِ السَّمَاءُ بَنَاهَا Allah bir resmi kılgın, düz böğütü, ama bu kainat. Tutçiye tarihinden gidiyorsan, hala gidip satacaksan. Aslan mana eleyebilmezsen kainat kurtardı. Kurtarmağın manası nerede? Madde tarihçili, pas kurtarmayıp. Hala ilayetena hadi, ne kurtarmayıp. Ağıl heyrandı. Fiçe ya oğcu betel kavni, gadel fiçru çelila. Şair ne geçer deyipti? Dey, Kuda ya sende fiçir dayandı, çüte çeşti. Dedeş Peygamberimiz dayandı. Dedi Allahümme inna la nuhsi sana an aleyk ente kema asneyte ala nefsik. Hudaya biz eyleyemmedik. Senin sana o ihsa eyleyek. Sen özün özün göre sana eyleyesin. Allahümme ma arafnavke hakka ma'rifetik ve ma abadnavke hakka ibadetik. Bir de insan Peygamber nazir ibadet eledi. İki neferin ayağı veren eledi ibadette. Biri Peygamber idi, biri de Hazreti Zehra. Ahir Allah'ın sual Peygamber'e kitap eledi. Dedi, Taha, ma enzelna aleykel Kur'an'a teşka. Kur'an'ı nazil elememiş, sen bu cüne kılır. Ali, Cemal-i Hazreti Ahadiyyat, insani ecer, üns tapabilsin bu kainatından, bu cemalinden, bu azametinden, seni götürüp aparar. Böyle fikir eleysen, burdadı Arif, Arif burdadır. Herkes miyanı hazır gâib şenide iyi. Men der miyanı cem'u, dilem cayı diger est. Berzak'tan birinci etsin bura, baksa bu kainata nezir bakar. Elen bir tane ölenlerin birinci etresine. Diriler bu kainata bakar, nezir bakar. Arif olsun bakay. Hum kal cennetü kemen kadre aha, ve hum fiha muna'emun, hum ve naru kemen kadre aha, ve hum fiha muazzabun. Emir el-İslam buraya elabil, Arif alan beyişli, cüre beyişli içindedir. Yani ayıklığı içi ölümden sonra var, alan bundadır. Elabil cehennemi cüre cehennemin içinde muazzabdır. Yani ayıklığı içi ölümden sonra var, indiden bundadır. Cüre nedir onlar? Onlar bir yarar. Onlar bir yarar. İmam-ı Seccad ağa Allah'a arz eledi dedi, Kudaya, bela yekirru kararı dünek. Allah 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 kararım yoktu Allah. Ve la yekirru kararı dunek. Ne geçer tabir değil. Bir kararım. O şahs için film Hazreti Musa'nı düzeldi. O benden muhabbet eledi. Azizimiz Ağay Hatem İkiya. Benden bir karar koydu Tehran'da. Dedi filmin bir yerinde dayanmışım. O da bu için. Nedir oldu Hazreti Musa? Medyen'den gelende peygamber oldu. Ah Medyen'den ne ittifak düştü ki bu oradan gelende peygamber oldu. Dedim fakat Hazreti Şüeyb'de aktaracaksın. Şüeyb'in üç defa gözü kör oldu. Sana ad veririm Allah'a alan başlayasan ağlayasan ne kadar cire ağlayasan gözün kör oldu. Allah verdi bir de ağladı kör oldu. Üç defa gözün verdi. Allah buyurdu İlâ mâ metâ yekûnû hâzâ minke ebedâ. Ne kadar gözün kör olacak, ben kör göz vereceğim sana. Şüeyb, dedi Kudaya, lestu esbir o araç, kalabilmeyen. Ta seni görem, bir kararım. Bu bir kararı, bu ağlamak, gör ne cür halvetleri varmış, gör ne kadar haleti ruhsu varmış, Musa'nı eretti, Musa'nı zor eledi. Musa geldiğinde oldu peygamber. Yani aktarıysan bir şey ustad da aktar. Her ke girer pişeyi bir usta, rişhendi şud be şehru rusta. Odur hele. Pes evvelimizi Allah-u Teala ki bizim elimizden yapışıp, kainatının elimizden yapışıp, öz cemalim bağsat hezar, celve burun amedi ki ben, bağsat hezar dide tamaşa konem tora. Bir cümle diyeyim, bugün ne dedim yadından çıktı, bunu yadından çıkmasın. Kainat için göreysem burbuzağa bellidir. Ne kadar çalışırlar, bilirler, harac edip çatı eleyemeyler. Buna diyorlar hamısına erş. Bu erşin hamısı
sar gayben fi zate. Barıştırın duasını okuyayım sana. Sar gayben fi zate. Bu boydana kainat Allah'ın zatında gidip gaybubeti kamilde karar tapıp. Yani gayb olup itip zat-ı Hazreti Ahadiyat. De bunun kabağında biri istese namaz kıla, beraberinde danışacak ne? Cüda yana. Hazreti İmam buyurdu, biz Hacı Ağabey Hasan'ın kumunu görmüştük. Rengeş mehsusen zerdmiş oldu. Sop saralıydı namazda. İmam-ı Saccad ağa namaz giydi. Aba düştü belensi yere, eleyle kaldı. Ebu Hamza kurtarandan sonra dedi, ya baba, abanı niye düzeltmedin? Dedi, vey haşa, vay olsun sana. Atadri beyneye deymen kumt. Reydün çımın kabağında durmuştum. Meryem ne iş oldu? Hazreti Zahra'ya Zahra deyler, ibadetine göre Zahra deyler. 70 bin meleş tamaşasına duruyordu Zahra'nın namazına. Gör ne evali bir namazda açılıydı. Ender hemen övremen şebi vakti namaz. Ahmet veremen, hiyal-i meşruke feraz. Bökşad ziruh, hecabı mi göft bin az. Bari beni gel, kes kim imanı bas. Hazreti Zahra'nın namazını versin deyin. Eyni rivayeti diyeyim sana. Tenhecu fissalah. Namazı başlayacağın tenhec. Nefesi düşeydi nehece. Yani bak bu cür. Nefes düşeydi şunlar. Ne evalimi göreymiş hanım. Ağıl heylanıdır. Bu biridir. İçimizi şey ki Allah-u Teala onunla beşerin elinden yapışıp kitab-ı tahşiridir. Yani Kur'an yolladı. Bir Kur'an gederi senden bana danışıp. Niye şirk zulmü azimdi? Şirk müşrik değil. Bir Kur'an gederi Allah ona danışıp da hissat başa düşmedi. Bir kainat gederi danışıp da hissat başa düşmedi. Ahirette üç şey Allah evvel görecek, sonra amale yetişecek. Körpü düzeldirsen, bimaristan düzeldirsen, yetimhana düzeldirsen, onlar bir tarafta evvel üç şeyin hesabını ver sonra. Evvel birincisi namazdı. Namaz bir dedim ya yok. Namaz adab-ı ubudiyyattı. Eğer bu kainatta sen edepsizlik edeyimsen, Allah sen hiç Hasan'ı istemeyin. Bu bir. Aslen namaz olmasaydı insanın, aslen din olmasaydı adamın namazı olacaktı. İnsan başlayacaktı nesvani. Ay bu kainatı düzeldin. Sen kimsen? Menden ne isteyipsen? Beni niye buraya getiripsen? Üreğinde senin ne çetik? Ey kaç bileydin bana ne gözden bakıyorsan. Bu namazdı da. Namaz yani bu. Namaz yani nesva. Ve karrabnahu neciyya. Evvel namaz. İkimincisi. Aya mütegid idin ki kainatın yesi var ya yok. Eğer etikadın buydu ki kainatın yesi yok diye. Körpü düzeldirsen, bimaristan düzeldirsen, hamısı yok defteri olur. İnnellezine keferun. A'maluhum keserabin iştaddet bihir rih. Fi yevmin asif. La yakdırun ala şeyin memma kesabı. Herkes hiç imanı olmayan mebdeğe. Diye bu alem eli öz başına düzelir. Allah buraya onun amalı, yani yaxtı əməlləri. Elə bil daş üstə çüldü, ona bir tufan əsərə götürə başına. Hissat əlinə gəlməz. La yəqdirunə əlav şeyin min malkəsəbə. Əvvəl imanın var idi bu aləmə, yox. Üçüncüsü imam. Hansı imamın bayrağının altında sinə qırıbsan? Əvvəl onu de, sonra sənin həccə baxır. Həccə gedibsən, amma bir hükumətdə ki, hakimi tağutdi. Ne kadar senet deysen eyleş burada senedeyim. Allah deyim ben o haddi kabul edemem. Çünkü senin memleketimde hakimin tağutu. Allah buraya benim dinim içi tiçerdi. Biri burada ki ibadet eder, biri burada tağuta kafir olur. Ve lekad ba'asna fi kulli ümmetin resulen. En eybudullah ve çitane bu tağut. O ibadeti kabul edeyim ki çitane bu tağut. Kenarında tağuta kafir olasın. İndi ne kadar milletin haccı kabul edeyim, en bildiğin. Bir geçir, seni ad veririm Allah'ımına bir geçer bak bu sözler. Hazret baktı haccı, dedi kışkırıyorlar. Lebbeyk Allahümme lebbeyk, kıyamet geliydi. İmam-ı Bagir buydu, faalun kefaalil cahiliyyen. Doğranın cahiliyyetin, haccı ile hiç fark yoktur.
Evvel imamı tayin elə. Hakimi tağut Allah and içib, dizi kürsüdə. And içib deyib, hər rəiyyəti ki, hakimi tağutun hükumətində zindəci eləyən, onu azar eləyəcəm, əgər nəmnə qədə həcci ola, nəmnə qədə namazı şəbi ola, nəmnə qədə orucu ola, nəmnə qədə şəri gədri ola. Hədisini oxuyayım. La uazibənə kullə rəiyyətin danət bi vilayətil cair və inkanəti əmala barə. Bəli, o da şeytanın ondan işi yoxdur ki. Qorxuyam, amma hədisi oxuyam. Həzrət dedi, innəmə yəni bikə və bi əshabikə. Hazret sahabesine dedi, şeytan sizle işi var, sizle işi var. Ayrısıyla işi yoktu, sizle işi var. Allah için sattar alıyor ki, sahra-i Arafat'a diğer kalbileri açın. Hacıların kalbilerini açarlar. Kalbilere bakar. Eğer kalbide vilayet oldu, amel kabuldü. Eğer vilayet olmadı, amel kabuldü. Hiç hadisin dalın korkuyan. Hədisin dalın qorxuyam. Hədisin dalın qorxuyam deyən. Özün gedim. Pəs əvvəl şey ki, Allah bizi xisse-i hidayət eləyə, o haqqimizi əda eləyə. Biz salim bu aləmdən. Soğuş yox buradan. Biz 6 dənə aləmi gələ soğuşduraq. Aləm-i zərri soğuşdurmuşuq. Ürəfanı bir deyə, aləm-i zər mənim yadıma gəlin. Deyə, mən çıxmıydım. Deydim, mən qalıyam burada, çıxmıyam. Dey, mələhlər mənə deyilər, çıx! Əgər gedəsən dünyaya, bir qoca arvadın əlindən yapışasan, onun ürəyinin gəmin zail eləyəsən, beytərdir minlər ilindən burada qalasın. Aləm-i zərri soruşturmuşuq, əslab-ı rıcalı soruşturmuşuq, ərham-ı nisanı soruşturmuşuq. Ələn də dünyadır, sonradan bundan sonra bərzəxdir. Və min varayim bərzəxun, iləyum yubəsun. Ondan sonra da məhşərdi, sahi əbədiyyətdi. Həssas tərin yer, bax. Bu nə altın mənzildə ibarətdi, mənzili dünyada. Burada naqis oldun, elə bir rəhəmi madərdə naqissən. Rəhəmi madərdə nənədə hər kəs naqis olsa, naqis gələcək dünyaya. Hər kəs burada naqis oldu, naqis çıxacaq burada. Naqis kimdir? O baha satan, o cəmaətin zumarın yığan. Cəmaatın istirarından istifadə edən, beytülmələ xəyanət edən, rüşvət yiyən, bunlar hamısı naqisdir. Peyğəmbərimiz vurdu mənim ümmətim məhşərə gəlir. 10 tayfa deyil, bir tayfa adam surətindir. 9 tayfa, hamısı məsğulub. Ey dəridə pustinə Yusufan, qorq bərxizi əzən xabə gərən, gəştə qorqan an həvə xulhavi to, mi dəlarəndə az qəzəb əzay to. آن سخنهای چما رو کجدومد ما رو کجدوم گردد و گیرد دومد بلی الابنه ایسن پولیسترات وارده آخرت ده جه من سنه اتمینان بریم آخرت ده پولیسترات برده دیورده دیور الان الله الله قرآن ده سیز الان پولیسترات‌تان یخیله ایسوس این الذین لا یومنون بل آخره ان استراتی لناکیبون الان یخیله ایسوس Rivayətdə vardır ki, polisirat, yəni poli-insaniyyət. Hər şey ki, zidd insaniyyətdir. Mürtəkib oldun, düşdün ruhdan. Əlan düşdün. Sən elə biləyirsən, biz gediyox cəhənnəmə, cəhənnəm gəlir bizə. Əlan cəhənnəm bidəni hat eləyib. Və innə cəhənnəmə ləmuhitatun bil kafirin. Yəvmə yəxşahum ləəzabu min fauqihim və min təhdihim. Gözün küymə bimaristanda. Allah özü deyə bunu, bana demiyorum. Allah deyir ki, cehennem gəlib alan bunu ihatə eləyib. İhatə eləyib. Üləmaya qoyub cümləni deyim, fikir eləsinlər. Əhatət bihi xətiyyətü. Allah niyə deyir, xətiyyə ihatə eləyib sizi. Xətiyyə otdi, otalan ihatə eləyib. Bimaristanda gözün yumcayan, yorgan döşə otdi, təxt otdi, su otdi, qəssal otdi, ərmə otdi. Allah buraya birden görüyor, başının üstü ol. Kur'an ayeti okuyor bak. Yevme yakşahumun azab ile o ayanın dalıdır. Yevme yakşahumun azab min fukim. Bakın tahti arculuhim. Cehennem geliyor buna. Ot buradan geliyor. Peygamberimiz bir söz deyipti. Kızılla yazarsan kızıl neydi? Hazret bir söz dedi, bir aşağıdan dedi ama kızıl kimi sözdi? Hazret dedi ve halil zuharu illal hazar. Kızıl yani taş. Taşı okşattın benim sözümü. Peygamber buraya
ahiret dünyaya inandı. Neyse dünyadan sorardı. Tahsil aldın sözümü. İnne me'ed dünya ahire. Ahiret dünyaya inandı. Dünyadan sonra dur. Ve polis sırattan elan o şahsi ki insaniyetini ayakladı. Bizim bir efalimiz var. İnsandan bir mahu ve insan sadır olur. Bizim bir efalimiz var. İnsandan bir mahu ve heyvan sadır olur. Yemek heyvanda da var, yatmak heyvanda da var. Sen istersen altında ferş ola, ele onun da altına peyin töçeyler. Sen istersen meskenin ola, ele o da çeti de mesken istey. Hazreti İmam buraya benim farkım çetiyle bu dört ki çeti adamdır ben adamım. Ben adam olabildim. Ama o adam olabilmez. Ama bazı o saflar fakat adamda olar. İsar adamda olar. Haya adamda olar. İffet adamda olar. Bunlar mevaddi suratayı berzahiydi. Baba bu tüçü göreysen, eti göreysen, sümücü göreysen bunlar hamısı çüreyi baradan gidecek. Mevaddi suratayı berzahi bunlar döndü. Gelemru hissi kutarandan sonra bunlar kutarayı. Senen ne kon ki eğer rahı hissi furu bendend. Tuhi işten hemen yek bavre kuru keryabı. İkinci şey ki Allah-u Teala merhamet eledi. İnsan ta torpaktan kalkayı var ya, kitap yolladı. Kur'an yolladı. Kur'an mezher lahaddi Hazreti Ahadiyyat. Mezher lahaddi Ahadiyyat. Allah bile ki Kur'an'da neyi neyip? Heyf olsun, bir de heyf olsun, bir de heyf olsun. Bilmeyin hatta Müslümanlar. Kur'an'ın sen bakıyorsan zahirine. Hazreti Ecer, Allah Kur'an'da bile bir Kur'an isteysen dağları terk edesen. Bir Kur'an isteysen ölünü dirildesen. Bir Kur'an isteysen tay güler zeliyesen. Benim Kur'an'ımdır. Velo enne Kur'an'a ayeti. Su giret bihil cibav. O kuttehet bihil ard. O kullime bihil muhta. Kur'an çünkü öyleysen zahiri Kur'an'dı. Hakikati Kur'an bileysen nerede? Ve innehu fi ummil kitabı ledeyna le aleyyün hakim. Kur'an oldu. Gavrele. Kur'an'da Allah-u Teala mefahim için istihdam eleyip, kelamat için istihdam eleyip, tercibat için istihdam eleyip, sol için istihdam eleyip, sıfat-ı huruf için ihtiyar eleyip, isteyen bunlardan danışan heyrette kalır. Peygamber Mescid-ül Haram'da Kur'an okuyanda bir tane müşrik, şimdi Arap idi, fesahati bileydi, elini attı Peygamber'in ağzına. Dedi, okumada öldüm, öldüm, öldüm. Ebu Sufyan, Ebu Zer, Ebu Leheb gelip hücrelerde cizdeneydiler. Peygamber namazı şerde, Kur'an okuyanda Kur'an'a kulağı aldıydı. Peygamberin lahuti ruhuna selam olsun. Bu da ikinci vesiledir Allah'ın mütalik ettiği. Beşeri hidayet ediyor. Üçüncü şey ki Allah'ın mütalik intikab eledi. Beşeri hidayet eləməğe budur ki geldi peygamber yolladı. 124 bin peygamberle senin sorağına geldi. Hazreti Hatem'le bizim peygamberimiz bileysen bizim peygamber imamımız Bakir Ağa'nın şagirdi yok idi iki haftaydı. İki haftadan sonra geldi dedi haradaydın? Dedi bir uşağım oldu ona meşgul oldum. Dedi adını ne koydun dedi Muhammed. Hazret ta dedi Muhammed elim böyle elədi. Bak bana bak dedi. Muhammed, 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 Muhammed. Ta rükuya insan geçti Hazret. Adı neydi peygamber? Geraltı biz kendinden görüyoruz diyor Muhammed. 40 yıl kilası hususunda eləşdirdik. Cezeni peygamberimiz buyurdu mən cezeni yorgan döşətdə döyürəm. Cezeni Allah'a məzəri deyəm. Yotem olayım ayaz giyini. Allah bana mutimdi, Allah bana sağlıyor. 40 yıl. Gör bir defa Allah sana bir tane suyu verir diye bunu iç. İmam sana bir tane bitki verir diye bunu ye. 40 yıl. Gör kalbi arşiden böyük oldu. Yani bu kahkaşanları tut git, siyah salları tut git. Ne hadece deysen git yine peygambere gelmeye geldi. Olardı. Onu yolladı senin sorağına. O da peygamberimiz bile Allah bana bir güzellik verip bir cümleyle bir alam söz getiriyor. 124 bin peygamber geldiler, beşeri terbiyat ediyorlar. Oldular müellim. Peygamber buydu, hoş adamın halına ki məni görə. Dalıcılar dedi, hoş adamın halına ki görə o adam için məni görüb.
Tanısa kurdu hoş adamlarla ki göre. O şahsı ki o şahs görüp bir adamı ki o beni görüp. Dalısı da kurdu tuğba lemen re'amen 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 re'amen. Sonra dedi tuğba lemen re'amen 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 re'amen. Sonra dedi tuğba lemen re'amen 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 re'amen. Yetti püştü gitti. Nefasa boğa. Nefasa boğa. Gör ne düz lazıması var idi. Hazreti Hürdü hamının şeytanı var dedi. Ya Resulallah sen de şeytanı var. Burada şeytani amene bir yedi. Şeytanım benim elimde iman götürür. فَلَا يَعْمُرُونِ اِلَّا بِخَيْتْ جَازِبِيَا بُخْ Danışan benim Hazreti Fazilet'inden. Ondan sonra geldi, mehsubini karar verdi, imamları karar verdi. Hazreti Zahra sallallahu aleyhi'ni karar verdi. Bunlar da mesire, budur ki beşer hidayet ola. Olguhay-ı cavdane. Bunlar zevat-ı mükeddesi, mehsumin, Kur'an'ın sureti eynisidirler. Kur'an da insanı kamilin sureti çekmişsidir. Sizden insanı kamili görürsen bak Kur'an'a. Sizden peygamberin ahlakı görürsen bak Kur'an'a. Sizden peygamberin fikrini görürsen bak Kur'an'a. Sizden Emir Aleyhisselam'ı görürsen bak Kur'an'a. Peygamberimiz vurdu. Bunlar birbirinden ayrılmaz. Lan yaftarıkam. Ravi deyin. Ben Zenci Cemel'de üreğim püştü. Tappıltıya. Vay, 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 Peygamberin namusuyla zencelendik. Peygamberin nezir yüzüne bakacağız yok. Zenci zemelçi kurtardı, atı çaptırdım, atı çaptırdım Medine'ye. Geldim, eve de getirmedim. Düz gittim Ümmü Seleme'nin kapısına. Kapını dövdüm, yarı gittim. Ümmü Seleme çıktım. Dedim, hanım, ne yemeğe gelmişem, ne işmeğe gelmişem. Fakat bir şeye gelmişem, korkuyam, ben kafir olam. Ben gidip Peygamberin hanımıyla zencelemişem. Mənə bir şey deyim, mən bağrım çat deyib, bağrı Peyqəmbərə nə cavab deyəcəyəm? Dedi, oğlum, çox yaxşı iş görürsən. Özüm Peyqəmbərin dodaqlarından eşitdim. Dedi, Əliyyün məl Qur'an, vəl Qur'anı məliyyün. Əli Qur'andan ayrılmaz, Qur'an Əliyyədən ayrılmaz, Qur'an təcəssüm topsa, onlar Əli. Nasibol Qur'an, Əlinin ülvi və ələvi ruhunə səlavə. Her imama bakarsan, her masuma bakarsan bu cür değil. Bir kelime, bir dene bir söz tapasan ziddi Kur'an olmaz. Her ne danışırlar Kur'an'ın zuhurudur. Her raftarları çeyleyipler Kur'an'ın zuhurudur. Onların biri Hazreti Zahra sallallahu aleyha. Allah-u Teala Hazreti Zahra'nı iki dene çok büyük memuriyeti aleme marifi elendi. Evvelincisi ki gerek yerinde bahs ola, o budur ki, hanım tayfası bilsin ki hanım ne kadar uruz eləyə bilər. Hanım ne kadar suud eləyə bilər. Alan dünyada bir hanım görsə camiyyətdə ki, küllü hanımlar iftihar eləsinlər ki, bizim cinsimizdə belə bir şəxsiyyət var. Hazreti Zahra sallallahu aleyha camiyyətində danışmayıblar. Hazretin elmindən danışan. Hazretin irfanından danışam. Hazretin ibadetinden danışam. Siyasetinden danışam. Vilayetinden danışam. Ağın heyrandı. O hutbeyi çok evde, hutbeyi fedeçiye. Allah'a and olsun, o güyanuslar onun arkasında elmi dayanır. Onu ben inşa eylemek olar. Bir cür fasahat favaran edip, ki içiminizi döndü dedi, kulak asmayın, bu öz sözüdür. Dauhu. Dauhu bunu boş deyin. Fe enneha muallene. Ehli öğrendir buna. Bu özü bunu diyebilmez bu sözleri. Söz gör nedir? Atanı elden veripsen. Elinin hakkı kesip olup di. O güne kalıpsan. Müsibet evin müsibeti. Daha hala ne kadar istiyorsan diyorsan. Gelese hutbe okuyorsun. Ben eğer bir tane evde müşrim olsa hutbe okuyam bana. Ama hanım gelip mescide. Ne azamatta gelip mescide. Mescide vakti geldi, temşi müşyata Resulullah. Peygamber hamar yolda, yol yeriyende, hamı değdi hündürden şey aşağı. Hiç kes bu yolu yeriyemezdi, Zahra bunu emden yeridi. Merhum Seyyid Mehmet Vagili Sadri emden bu işi gördü, evatifi tarihçeliğe, cemaati töke mescide. Mescid doldu cemiyetine. Namahrem kabağında tata uzuyun, libas ağına ilişe yol yeriyemeyi.
Niye tu namahrem qabağında xutbəni başladı? Elə Qur'an-ı mücəssəmdi. Elə neçə kəlmə ki danışdı? Xəlifə dedi məndən Qur'anla danışma. Mən Qur'anla danışan mədəm. Bu cemaat mənə rəy verib ki. Görsənə rəy verən var burada biri dursun. Xəlifəyi peyğəmbər oldu vəkil dedi bunlar mənə rəy verib. Xilafət getdi oldu vəkalət. Acib ki buna qəşətlik gətirə. Xanım o ağyələri bir cür yerində bunları işlətdi. İmam-ı Saccad ağa münazirə ilə Yezid ilə Məclis Yezid də ağyələri bir cür yerində gətirir. İmam-ı Sadiq ağa münazirə ilə ağyələri belə yağdırır. Orada adam başa düşür ki, bu ayənin mənası nədir? Allah Quranda deyir, mənim Quranım iki cild arasında dör. Hardadır? Sinələrdədir. Bəl hüvə ayətun bəyinat fi sudurilləzinə utul el. O kim niyə utul el? Bu Quranın ayəsidir dör. Sümbə orasınəl kitab əlləzinə istəfeynə. Allah buraya Quranı mən irsi qoymuşam. Əgər Quran odur ki, ora qoyublar, o hamının əlindədir. Allah ne irsi qoymuş ha? Kimə qoymuşam irs? Əlləzinə istəfeynə. Onlar ki, biz seçmiş. Hazreti Zəhra sallallahu aleyhi ve sellem bir dənə böyük məmuriyyəti budur ki, xanım, olgu olan xanımlara, həm bu cəhətdən ki, xanım nə qədər eləyə bilər, uruz eləyə. Qalxa yuxarıya. Cəbrəil nazil oldu, dedi ki, ya Resulallah, Allah Zəhraya deyir ki, məndən bir hacət istəsin. Xanım dedi, mən Allahdan heç zət istəməyəm. Evinə baxıysan, qum. Peyğəmbər dalında qum daşıydı Zəhranın evinə. İzdivacından sonra. Çünki fərş yox idi. Məcid də qum idi. Zəhranın evi də qum idi. Əmir Əleyhisselamda bir dənə dəri varımız idi. Gecə üstündə yatıydıq. Günüz çöreydik, hər şey işte deyiduk. Deyə bilər Allah, mənə fərş ver. Mənə filan şey ver, filan şey ver. Filan. Hamının varı deyin. Yox. Əmir Əleyhisselam gəldi gördü Zəhra, həm çörə pişirir, həm təndir salır, həm Həsəni saxlay, Hüseyni saxlay, dərman daşın fırladı, təndir salıb, üzü gər alıb, nə günə qalıb, əllər qabar olub, Peyğəmbər baxdı, ağladı halına. Dedi ki, Zəhra get at ondan xadimə istə. Zəhra gəldi, varid olanda Peyğəmbərin məsələnə, Peyğəmbərimiz qoymadı ağzını aça. Foran dedi, qızım, xadimədən yatsın verin. Təsbihatı Hazreti Zəhra sallallahu aleyhi. Niyə? Gördü hamının xadiməsi yoxdur. İstitaəti umumudan çıxmadı. Zəhranın zəhiziyyəsinə baxdı, ağladı. Amma istitaəti umumudan çıxmadı. Xəzainül ərzin kilidi əlində idi. Amma istitaəti umumudan çıxmadı. Bir dənə elə bunu bizim cami əməl eləsə, bu üç istitaatim buradan çıkmıyorsan. Ağay Mərəşi Necəvi, benim azizim, benim sərvərim, Hazreti Ay Məhəmmədin köşe yadındadır. Ahire insan taksi ilə gələydim, hərəmdə namaz kılmağa. Azadəsi dedi, ağa da peykan hamının var da, qoy sənə bir dene peykan ana. Ağa burada o iki alan hamının varıdır, taksidir. Nə peykan? Ləvay amir. Cəbrəil dedi, Zəhran məndən hacət istəsin. Dedi, hesad istəməyəm. Allahdan hesad istəməyəm mən. Yəni, Allah mənə nə intixab eləyib ki, mən onu istəyəm. Cəbrəil bir də nazil oldu. Dedi, ya Resulallah, denən Allah-u Teala buyuruyor, hazihi əzimə əvələ isə bürüksə. Bu vacibdir, bu caizdir, Zəhra deyə istəməyəm. Mən belə mütalə eləmişəm, heç yerdə görməmişəm. Allah bir dənə peyğəmbərə, bir dənə vəliyyə, bir dənə vəsiyyə deyəsən, gərək məndən hacət istəyəsən. Bil hansı məclisdə əyləşibsən. Bil. Allah, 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 Allah. Bəli. Ordugah Hüsərədə bir dənə zəif əsir, çox zəif əsir. Durey, azan verey. Gələ azan verməyidi ordugahda, Saddamın ordugahında. Ta bu azan verey, əllərində ağır sim girirlər içəriyə. Kim idi azan verdi? Saranın biri görür ki, bunu elə iki dənə o simlə vırsalar, bir ölüb. Özünə təqabağa deyil, mən deyilmişəm. Bunu salaylar.
Batımın altına, simin altına. Bunu o kadar vuruyorlar, o kadar vuruyorlar. Buna su da vermiyorlar. O kadar susuzluk çekeyi bu, o kadar susuzluk çekeyi bu. Tavassül edeyim Hazreti Zahra. Bunu o seyyidi Buzurcavarçı Abu Turabi. Ay Abu Turabi özü sahneni çıkıyor, ay Abu Turabi nakledi. Bunu Allah rahmet eylesin. Deyiz, səhərisi bir də gördüm, bu Saddamın məmuru gəldi mənim sorağıma, mən təvəssül edim Əzəd Zəhrəviyyəm. Ya gördüm, susuzluqdan mən bir hala qalmışam ki, mən ölməliyəm. Səhər ki bu gəldi, bu mənə o qədər utufət elədi, o qədər ağladı, su verdi, nəvaziş elədi. Dedim, macera nədir? Dedi, nənəm səhər sübdən durub, o qədər mənim başıma qışqırıb, deyib, gecə Əzəd Zəhrə gəldim. Gördün işrafları var. Burada eləşibsən, bileyi burada eləşibsən. Dedi, oğlun nə işdir görübdü mənim? Balamla. Nə qəşə, nə böyük iftihar. Bəli. Hazreti Zəhra sallallahu aleyhə bir olgusu budur. Zindəci müştərəkdə nədir olsun? Xanım istəsə birdən İzdivac eləyə, nə cür izdivac eləsin? Şərik zindəcisin, nə cür intihab eləsin? Xanımın şəxsiyyətini tərif eləyəndə, nə ilə tərif elə? Bunlar hamısının Həzrət Zəhra sallallahu aleyhə qərardır təbiyin eləyə. Və hamısında sözü var. Heç biləyirsən xütbə-i fədəki bizə kim getirib? Mən sənə üç ay vəq versəm xütbə-i fədəki əzbəriyənməzsən. Orada yazan yoxudur ki məhdiddə, bu haradan bizə yetişdi? Bunu bize İbni Abbas deyip. İbni Abbas'a dediler, İbni Abbas sen ki yazmıyordun. Bunu hardan gettin bu hutbeni? Bu gece bir iftihar ile. Dedi, Gavlat Akilatunav Zeynep. Bu hutbeni Zeynep ben okudum. Gör evde ne tür terbiyet eleymiş. Sınsın o elleri içi koymadılar biz bu evin strateji terbiyeti için. Tenha ev içi, ağa da masumdi, hanım da masumdi Ali'nin evinde. Evde bunlar ne durmuşlar? Və ikinci məmuriyyət buydu ki, Həzrət Zəhra sallallahu aleyhə sənədi qeyri qabili təhvil düzəldi Əmir Əleyhisselamın əqqaniyyətinə. Belə Zəhranın məqamı var. Peyğəmbər deyir, mən Zəhranın arxasında yol gedəcəyəm məhşərdə. Əhl-i sünnət nəql eləyəm. Peyğəmbər, yəni mən düşdüm Zəhranın dalı sizdək gedəyəm, siz də düşün Zəhranın dalı sizdək gedin. Küllü ağlan məmurdur Peyğəmbərin qabağında xazı ona. Peygamber fakat bir nəfərin qabağında xazı olub, o da Zəhradır. Yəni, mən xazı oldum, siz də Zəhranın fikrinin, məramının qabağında xazı olun. Belə bu şəxsiyyət. Bu hardan gəldi bu? Bunu örgək, Allah imamlara məqamatı ki verib, bər əsası nə kişi verib ki, onların varıymış. İmam Rızağanın ziyarətinin savabı, biləyirsən nə cür deyil? Əslən, səbab İmam Rızada bir şeylər yazıblar, əməyin oldu. Niyə? 40 min nəfəri yığdı məmun. Yığdı tam, Həzrətin bəhsədə arxasını gətirən yerə qoya qırağa. Əgər yıxılsaydı, nədir olardı? Çox böyürüşür İmam Rıza. İfrit müstəkbirə mübtəla oldu İmam Rıza. Amma qabağında nə iş gördü? Həzrət-i Zəhra sallallahu aleyhə ayəyi məvəddəti cəti təvil eləyilər. Ayəyi əliyyum əkməltullar kimi təvil eləyilər. Ayəyi tətiri cəti təvil eləyilər. Hədisi qədiri cəti hamısını təvil eləyilər. Amma bir yer yetişəndə də təvil eləməlidir. O nə mənədir? O da ibarətdir. Həzrət-i Zəhranın qəbri niyə cizdirdir? Cizdə niyə dəfn olubdur? Niyə and içir ki, falan sahabələrlə mən danışmayacaq? Niyə onlar əliyini vasitə elədə cinə də danışmadı? Nəsir oldu? Bunlar hamısı o işi Peyğəmbərimiz əcib budur. Burasını örgək. Peyğəmbərimiz əmdən Zəhranı meyyar mərdif elədi. Meyyar. Dedi, innəlləhə. Əhl-i sünnətin rivayətidir. İnnəlləhə yəqzəl ləqəzəb-i Fatımə və yərzəl-i rızaha. Allah baxı, Zəhra hər yerdə gəzə bilir, gəzə bilir. Hər yerdə razı olur, Allah da razı olur.
Yani her ne de tamam, her ne de tamam. Buyurdu Zehra başından ta ayağına insan. Mul'at imanla ve ihlasa. İmandı ve ihlas. Bizlere teşebbü katır yok idi. Ürəyim sordum, bunlar yok idi. Bəli. Qoy bir cümle deyim, ləzzət apar. Qoy bir cümle deyim, ləzzət apar. Yavaş yavaş o ziyat çeçim. Allah Peygamberin ağzının luabına bir əsər verib. Bir əsər verib. Her bu luab her yere değdi, tufan koptu. Mahşer oldu. Evvel yeri ki Peygamberin ağzının luabı değdi, Emir Aleyhisselam belahteydi. Evvel gün içi dünyaya gelmişti, Peygamber seferden geldi. Dilin koydu Hazreti Mübarek ağzına, Emir Aleyhisselam sordu. Elminen sirap oldu. İçiminci yerden ki Peygamberin ağzının luabı özün görsədib, yoğmudlardadır. Evvel elan elədi öz rübüvvətin. Dedi, kimdir mənə kömək eləyən məndən sonra xalifə olan? Heç kəs durmadı, Əmir Aleyhisselam üçündə də durdu. Dedi, ağzı aç, ağzının luabını qatdı Həzrətin mübarək ağzının suyuna. Əmir Aleyhisselam, əsən elmidən danışanda aşeyi daşeyi. Deyilər, bunları hardan deysən? Həzrəti Hazza luabı fəmə Rəsulullah. Peygamberin ağzının luabıdır. Bir dənə ağzı pis xanım, teyfoşu deyirdi. Soğuşanda Peygamber'e dedi, o çörəyindən mənə de ver. Hazreti bəllə tutu dedi, dedi, yox onu istəmiyəm. Ağzın çinlə mənə ver. Hazreti ağzından çıxartdı, verdi. Cüz-i əbəd rüzüqarı mədini oldu o xanım. Peygamber elə ki, Məkkədən getdi, hicrət elədi, Mədinəyə yetişdi Qubaya. Qubadan keçmədi. Dediler, ağa şəhər səni ağzın bəndi olub, dedi, gəlmərəm. Dediler, ağa hamı səni cüdəy, dedi, gəlmərəm. Dediler, ağa rəsai qəbağil hamısı səni cüdəy, dedi, gəlmərəm. Dediler, bənə cür gələrsən, dedi, mən əlisiz Mədiniyə keçmərəm. 15 gün qaldı Qubada, Məscid-i Qubanı düzəltdi, gedib görürsən də orada nə əzəməti var. Ondan Əmir Əleyhisselam 3 Fatımə ilə yetişdi. Ayağını açdı, dedi, bax, yarası, ayağım gör, nə günə qalıb. Bütün partlaq, partlaq. Hazreti ağzının suyunu çıxartdı, vırdı Hazreti Əmir Aleyhisselam'ın ayağının altına. Bir dəfəli qırnıb durdu. Bu ağzın suyunda nə varmış? İndi istəyirsən bu gecə bir gəşə Hazreti Zəhraya tamaşa edəsən. Ha, hazırsan? Peygamber Ayşə deyir. Rivayət əhli sünnət deyir, şiyə deyir ha. Biz deseydik, bizi hoğlardılar. Peygamberimiz gələydi mübarək ağzını qoyaydı Zəhranın ağzına. Zəhranın ağzının duabın Həzrət somuraydı. Hami möhtacdır Peygamberin ağzının duabına. Amma Peygamber Zəhranın ağzının duabına. Ayşə dedi, eyni ibarət əli sünnət yürkən. Dedi, ya Resulallah, kənnəkə tələqü əsələn. Elə bilsən, balı yalıysan. Həcib təbirdir. Həcib təbirdir. Bu xanım kimmiş? Cəbrəl dedi, Zəhra gərək. Allah deyir, məndən gərək hacət istəyən. İndi Zəhra istəyir, hacət istəyir. Dedi, Xudaya, mən səndən bir şey istəyəm. İndi ki, vacib oldu istəyəm. Yəni, Allahda ibtihac varmış ki, Zəhra hacət istəyir. Nə deyil? Acizük, acizük. Təbir tapa bilmiyor. Dedi, Xudaya, ən nəzəru ilavəçi kimini istəyəm səndən. Ən nəzəru ilavəçi ki, hər yerə baxsın, aynama otuvallu fəsəmə vəçullah. Hər yerə baxsın, vəçidir, Allah vəçidir. Qulaq as, bunu məndən örgü, şadiqar saxla. Yəni, Allah təzə ayələr istəyən, kəmmən və keyfən ayəviyyətdən təzə olur. Necə Peyğəmbər getdi Meyraca, təzə ayə gördü. Alan sən gözü açıbsan, yeri görübsən, dağı görübsən, bağı görübsən, ayı görübsən, günü görübsən, ulduzu görübsən. Hamısı ayədir. Hamısı tablo, sərratdır bunlar. Amma Həzrət Zəhra Ənnəzəru ilə vəcəlləh. Bunlardan sonra mən vəcəlləh istəyəm. Onları Allah görsətdi ki, namazda o günə qaldı. Nəfəsi düşdü ki, marşə. Onları tapandan sonra bu nəfs-i natiqəsi bir cür oldu, Peyğəmbər də qala bilmədi. Peyğəmbər qalanmədi, dedi, mən gələ həlləsi Zəhranı görəm. Zifaf gecəsində düşdü tanıcıca, qala bilmədi. Apardı, bağa bir də gördü, bağın quşəsində bir mühacirin nə idi Əmir Əleyhisselam? Hesad yox idi ki. Bağın quşəsində bir dənə daxma düzəltmişdi. Bir də gördülər, səhər sübhdən Peygamber gəldi. Baxdı. Soruşdu, Zəhra, əlini nə cür tapdın xeyrə bəli?
Ali Zehra'nın ezir taptım, dayak taptım taata. Sen ya görürüm Allah'a tebire bakayım. Dayak taptım taata. Ay izdivac eleyen zaman. Süt şereyim sen izdivac eleyen de diyesen, dayak aktarıyam taata. Erdoğlu'yan kızlarla başlayacak, Kürser'in oturup yandıran kızlarına. Sana dünyanın güzel nesli sağlık çıkar. Senin taatin Allah'ın taatine dayak çıkar. Kapını dövdün, ocağın yandı. Kapını dövdün, neslin battı. Peygamberimiz dedi, İhtarû li nütefikum fe innel irgede sâf. Peygamber dedi, her kapını dövme. İsteysen içeri cizinde cürreti bozun. Peygamber dedi, kalabilmeyen. Sabahsı geldi, gözü düştü, ağladı. O kadar ağladı. Dedi, Ali'ce otağımın birini verim sana. Buranı ver bana, ben kalabilmeyen. Götü gözüyle Zehra'nı yapardı. Duvar, baduvar, evin. Otağın verdi Peygamber. Emir Aleyhisselam'a. Abdullah ibn-i Ömer'e dediler ki, Ali'nin caygahı nezirdi Peygamber'e. Dedi, otağına bak, otağına bak. Gör hansı otağı verdi. Gör hansı otağı verdi. Acib bu demini deyim, ced özünü evde fikirler. Dedi, Ali, kala bilmeyeyim cine. Dedi, ya Resulallah, da gettik duvar ve duvar. Duvar ve duvar. Peygamber'in ne kadar balası var idi. Penatür oldu, fakat Zehra'da bunlar oldu. Gör Allah ne iş görüp. Dedi ya Ali, kala bilmiyorum dedi, ben nezir eliyorum ya Resulallah. Dedi Ali, icazı veriysen bu duvardan bir tane bir ruzanı açam ben. Ta Zehra'ya bak. Sonra Peygamber geldi gördü hanımları, Zehra'nın halatı şahsiyasına bakıp bağladı. Merhumu karşılığı teşrif edemezsem, deyim bana ki icazı verdi devleti. Arabistan çetem o zaman Peygamber'in. Ali Zehra'nın otağına, Peygamber'in otağına gördüm Dövlət-i Osmani getirip bir tane pencere, daireyi, rovzeni, aheni koyup onun eseri kalırdı. Ne şahsiyetiymiş hanı. Allah Allah Allah. Şimdi hanım hiç tenazül elemedi usuldan. Tenazül eleseydi şehit olmazdı. Kurtah gelseydi şehit olmazdı. Benim sözümün hulasesi bu gece budur rovzeni başlayan. Hanım kurtah gelmedi usuldan. Kurtah gelseydi ne kafiyottan ardı, ne özü şehit olardı, ne Möhsin şehit olardı, ne Emir Aleyhisselam'ın üreği uzur kanı olardı, ne Emir Aleyhisselam ölüm arzulardı, ne Zehra ölüm arzulardı. Ha, dalınca ne dedi? Ama tenazül elemedi. Usuldan tenazül elemedi. Şii olmak çok çetindi. Getdi imamı göremedi yine de bir ay koymadı evin içine, bir ay. Bir aydan sonra koydu içeri, dedi ağa, beni niye koymadı sen? Dedi sen, dedin ağa, senin şiye yok, deme şiye yok. Dene mühib yok. Şiye men şaya aliyen, ona derler şiye. Şiye yani tabi, şiye yani peyru. Biz tabi ola Hazreti Zehra'ya, bir zerre usuldan tenazül elemedi. İmamların hiçbiri tenazül elemedi. Aslında aha Resulullah tenazül edemedi. Peygamber'e dediler, kanım isteysen verek, pul isteysen verek, her ne isteysen verek, bunları boşta. Ne spoğ bostan isteysen sana verek. Dedi, günü koyarsan sağ elime, ayı koyarsan sol elime, ben sözüme gelmedim. Rav hazin est, bismillah. Her kirli uğradı azmela. Sazış elemedi. Hemzistiyem salmetamız tağutla elemedi. Hakimle elemedi, hakim içi. Bunu anlanılmıyor. Bak bu hamısı, hüviyyət-i məsumlu, bak bu deyil. Çünkü Kur'an bunu deyil. Onlar Kur'an-ı mücəssəmdən, Kur'an icazı verir. Sən gələsən həmlişi, niyə edersən, taahhüş edersən. Bəli, küfrünlə, zülmünlə. Alemler fəda olsun. Hazreti Zehra sallallahu aleyhi ve o əzəmətdə hanım, ki gələk çıxıydı, danışıydı, iki xütbəsi var. Allah necə olardı xütbəsi çoxuldu. Kutbe dövmü evde okuyup, tarih elə bil ayağının altındandı. Allah, Allah, gör ne boyda küfranı nimet oldu. İmamları ya şahid elədilər, ya məsum elədilər, ya atın ayağının altına saldılar, dikə-dikə elədilər. İnsan-ı kamili öldürdü, bundan böyük küfranı nimet yoktu. Allah da buyurur, vələ in kəfərtum fə inə əzabı ilə gəlir. Ümmət qarqılandı. Bəli. İndi Hz. Zehra sallallahu aleyhi sür arz edə bilir. Sabahçı gündə
Xanım balaları döyrəsini tutublar, biləklər də əldən getməlidir. Xanımı yastan boşlamayılar. Biri ləxərə sinəsinin üstə, biri mübarək ləxərə əyəqlərini özünü salayıb. Xanım da gözünü açıq, qah-qahı. Hüseynin mübarək boğazından öpəyib, İmam Həsənin mübarək babağından öpəyib. Əmr Əleyhisselam da ağlayıb. O xədə balalarla nicaranədi, dedi, Əli, bacım qızı əmame ilə izdivac elə. Hop, mənim balalarıma mehriban olar. Özü də dedi, Allahumma, arzu elədi ki, kaş öləydim mən bu günləri görməyim. Həsən Hüseyn kimi balası olan xanım arzular ki, ölə. Nə ol, ümmət nə cür müamilə elə. Əmir Əleyhisselam hamını çıxartdı otaqdan, tək. İbn-i Fəttal-i Neyşaburi bunu yazır. Cüz-i mənabə bir hard çıxartdı. Özü tək oldu və Zəhra. Və Zəhra salamullahi aleyhə. İkisi də biri yox, düşmən də yoxdur ki, baxa, ikisi də ağladılar. Zəhra ağladı, Əli ağladı. Zəhra ağladı, Əli ağladı. Bir cümlə dedi, Əmir Əleyhisselamın vücuduna bir ot vur dedi, ot vur dedi. Dedi, Əli, məni həlal elə. Yəni, hesab elə, hər nəyin fəda eləyib Əmir Əleyhisselama. Ama deyə, Əli, mən yəni şəhənin o qədər yuxarı deyir. Məni həlal elə. Əmir Əleyhisselama o qədər çətin oldu, o qədər çətin oldu Əmir Əleyhisselama. Qoyun bu şəhərin iftiharının elə rozasını oxuyun, ay miyanəci buraydı. Deydi rivayətdə qaldı ki, Ümmü Sələmə deyim, mən Peyğəmbər Xuda hafizi eləyəndə Zəhrə ilə, Əli ilə qapının arasından baxıydım. Gördüm Zəhraya vəsiyyəti elədi, Zəhra sönə-sönə durdu yanağa. Sonra soruşduq ki, sənə nə dedi? Dedi, buyurdu ki, sən əvvəlin kəsdən mənə belə qulacaqsan. Ona söyledi. Ümmü Sələmə deyib, baxdım, gördüm, Əliyə danışıq. Əli deyib, səbr elərəm. Bir də danışıq, Əli deyib, səbr elərəm. Aa, çox ağır cümlədir ya bu. Deyib, deyib, səbr eləyəm. Amma bir ləhzə gördüm ki, Əli tamam qəd durdu ayağa. Əyləşdi, dedi, ya Rasulallah, səbr. Müsibət Zəhraya saxt oldu, balalarına saxt oldu, amma hamıdan artıq Əmir Əleyhisselama saxt oldu. Peyğəmbər buyurdu, ya Əli, sənin iki rüknün var. Biri mənəm, biri də Zəhra. Rüknün biri gedib, əlanda rüknü biləyirsən də mənası nədir? Məni danlama bu təbiri deyəm, ha. Həzrəti Ayətullah Vəhidin eyni təbiridir. Dedi, Zəhranın şəhadəti Əli ilə biçarəş kərd. Sifrində dedi, qocalar saqqallarına xızab qoysunlar, düşmən cürət tapmasın. Dedilər, ya Əli, səndə xızab qoydu, ay. Həzrət dedi, mən əzadarəm, gör nə qədər üstündən keçibdi. Həzrət çöldə əkinçilik eləydi, gəldi şəhərə varid olanda, gördü ki, İbn-i Məsud dərvazədə eləşirdi. Həzrət beli attı bir tərəfə bir hovsələsizliklə, dedi, İbn-i Məsud, şəhərdə nə xəbər var? Dedi ki, ağacan bir xəbər yoxdur. Dedi, bir xəbər yoxdur. Bilməyirsən ki, Zəhranı qatilin peş namaz eləyiblər. Çörü rəhdən çıxır, içindən çıxır. Məsudə əyləşib, birdən dedilər ki, qonfaz ki, ustandardı, gətdi Beytülmalı. Və Beytülmalın hamısını verdilər qonfuza. Hamısını verməzdər Beytülmalı. Beytülmalı bir neçə dərsədin verərlər də, versələr də. Əmir Əleyhisselam burada biləyirsiniz, niyə verdilər hamısını qorfuza? Həzrət burada, lizərbətin. Lizərbətin. Bir şey o qədər təəmmül eləməlidir. İmam Sadiq ağa dedilər ki, Zəhra nə ilə dünyadan getdi? Həzrət burada qorfuzun zərbəti ilə. Zərbəti qorfuz, şəmşirin qılafı idi, özü deyil idi.
şəmşiri qılafına da qola vurdu. Qılafı şəmşir, gərək nəcür ola qola dəysə, mucib-i şəhadət ola. İmam-ı Sadiq ağabeyi, axırda anamdan bir dənə sayə qalır. Əmir Əleyhisselama məsliddə dedilər, ağab, nə çətindir kişiyə, bir sağa baxdı, bir sola baxdı. Naməhrəm olmuyor. Allah, Allah, Allah. Kiyamətin sən ağlayacaq biz. Ya Resulallah, səni dəvət edirik özü bu məclisə. Ya Resulallah. İmam Hüseyin ağa buraya bizim şadlığımız buydu mən olan, Həsən ola, anam ola, atam ola, Peyğəmbər ola. Amma hər vaxt yerə ilişirdik. Görəydim, Cəddim Resulullah, baxey, anamın üzünə səssiz belə ağlayır. Hamza İsmail ağa dulabı deyər. Deyərdi, hüznü səssiz ağlamağa deyərdir. Baxey deyərdir. Bəli. Həzrət sağa baxdı, sola baxdı, dedi, kişi hər nədən çətin odur ki, gözünün qabağında. Allah Allah. Əmir Əleyhisselamın oğlu lap çətin vaxtından bir kələmə deyim, əzizimiz feyiz versin inşallah. Həzrətin neçə yerdə çox işi çox çətin oldu. Biri dəfnidir. Dəfnidə bir yerə baxdı. Bir cüvə baxdı. Döndü dedi, ma akba hal qabra aval xazra. Allah yer cüvə necə çirtir kim olub. Məni cəmal-ı aləmi aldılar mənim əlim. Orada Əmir Əleyhisselam Zəhranı dəfn edəndən sonra duranda gəldilər Həzrətin koltuğuna keçdilər, Həzrəti qalxızdılar. İmam Həsən ağa bizə oradan güzariş verib. Deyir ki, mən atamın üzünə baxdım, gördüm Hacə əleyhil qəm, qəm elə üzül bilirdi atamın. Gördə nədir qəm gələk ki, uşaq baxa, görə. Biz roza oxuyanlar axırda gələk edək, surağı ərbabı bir kəfən. Ha, indi biləyirsən istəyəm nə oxuyanda. Deyəm, ya Əmir Əl-Məminin, üzüyü qəm bürüdü. Amma bütün olmadın ki, hər kəs baxa deyə, bağınlar inkisar. Fiqəl bilirsin. Əbəl Həzərinin şəhadətində hər kəs baxdı imamın üzünə, dedi, Hüseyin sındı. Ya Əmir Əl-Məminin, qoltuğa keçən var idi. Amma baliyini Həzrəti Əbəl Həzərada. Ola elə ağlaydı, birdən dedilər, Hüseyin, nə ağlayırsan, nə eyləşibsən, töküldülər xeymələrə. İmam Hüseyin'in Əbəl Fəzəzə saxlamağı ürəyində qaldı, ürəyində qaldı. Amma da ayağa duranda biri yox idi, bir də gördülər, əlin qoyub belinə. Allah lənətullah.